9 fevral tarixində baş tutan seçkilərdə Lerik rayonunda səs vermənin daha obyektiv və şəffaf keçməsi ilə bağlı xüsusi reportaj təqdim etmişdik. Görünür, həmin reportajımız bəzi şəxsləri qane etməyib. Odur ki, Lerikdə şəffaf və demokratik şəraitdə keçən seçkinin nəticələrinə kölgə salmaq niyyətində olanlar təqdim etdiyimiz reportajın obyektiv olmamasını iddia edirlər. Biz həmin şəxslərdən iddialarını sübuta yetirəcək hər hansı bir video faktın təqdim edilməsini istəsək də onlardan səs-səmir çıxmadı. Lerikdən hazırladığımız reportajları vaxt məhdudiyyətini nəzərə alaraq hissə-hissə izləyicilərə təqdim edəcəyik. İndi isə reportajın davamı olaraq Lerikdən nələrin şahidi olduğumuzu izləyicilərə təqdim edirik. Problemimiz nə ilə bağlıdır? Problemim hələ ki, yoxdur. Heç bir problem yoxdur. Ümumiyyətlə, növbədən kənar parlament seçkiləri gəlir 9 fevral tarixində. Namizədləri tanıyırsınızmı? Bəli, tanıyıram. Kimi tanıyır? Mən bir dənə İqbal Məmmədovu tanıyıram. Çox gözəl deputatdır. Gəlir, əhalinə görüşür, qamata xidmət eləyir, necə lazımdır, yardım eləyir. Təkcə bu parlament seçki ərəfəsində yox. Yəni, bütün vaxtlarda o gəlir, əhalinə görüşür, nə lazımdır, yardım eləyir, xidmət eləyir. Biz İqbal Məmmədovu tanıyırıq. Digərləri indi gəlir, vallahi, hər hənin hansı lerikliyidir, hamısına təşəkkür edirəm, minnətdaram. Olan heç birini mən tanımıram, heç əhalinə də görüşməyib, görməmişəm də. İndi bu təşviqat vaxtında gəliblər, ay mənə səs ver, filan fəs məkan, söhürlər, filan fəs məkan. Nə deyirlər? Yəni, Lazagan deyirlər də, mənə səs verin, filan fəs məkan. Nə deyir, vallahi? Yox, deyirsə söhürlər. Kim söhür? Yəni, bu namizətlər də, yəni bu deputat namizətlər. Başa düşdüm, yəni deyirsə ki, söhür. Konkret kim söhür, hansı namizət söhüş gətirdirlər? Söyüş deməzdim, belə gəlib ilə negativ danışırlar da yəni. Aydındır, başqa sözlə? Başqa sözlə təşəkkür edirəm. Yəni bizim üçün yenə də hamı əzizdir, amma yenə də biz necə deyərlər, biz İqbal Məmmədovun faydasını görmüşük, dövlət üçün, xalq üçün, daimi xalq siyasındadır, görüşür, problemlə tanışır, təkcə yox, o öncə də o gəlir. Yəni hər bir zaman. Deputatlıqdan namizədlərin hansı birini tanıyırsınız? Hamısını tanıyırım demək olar. Məsələn? Məsələn, Vasif müəllimdir, Hacı Qubalmurdur, Hikmətdir, sonra o birisi adı yadımdan çıxdı. Kimi dəstəkləyirsiniz? Dəstəkləmə deyəndə indi baxarıq, layiqli namizədə səs verəyirik. Açıqlanmırsınız, yəni sirr olarsaq? Açıqlanmaq o qədər düzgün deyil, çünki hələ yarısı gəlib kəndimizə, yarısı gəlməyib. Qoy gəlsinlər, hələn öz fikrini bildirsin, biz də tanış olaq, görək bunların məqsədləri, fikirləri nədir, ondan sonra biz layiqli namizədə səs verəyirik inşallah. Səhv eləmirəmsə, sizin bir probleminizi biz çəkmişik. Bəli, bəli, problem çəkilib. Ümumiyyətlə, maraqlanan oldu mu? Maraqlanan oldu, gəldilər, baxdılar, indi söz veriblər ki, mart ayında, aprel ayında düzəliş edəliyik. Mən gəlmişəm, səsi verirəm Babakən. Hər şey normaldır. Hər şey yaxşıdır? Bəli. Heç bir mübahisə yoxdur? Yoxdur. Kimi müdafiə edirsiniz, kimi səs verirsiniz? Bizim bir dənə xanımımız var da. Xanımınız var, adı nədir? Mehriban xanım. Mehriban Paşayev. Paşayev. Bəli. Ona səs vermişsiniz. Facebook'a bakıyorum bazı ilerinde 15 nefer namizellik verim. Öz namizelliğin ileri verim. Ben öz teşebbüsleri. Teşebbüsleri cavan adamlardı. Hala bunlar bilmirler bu seçki ne olacak bende. İndiki dövrede bilmirler bunlar seçki ne olacak bende. Bir, iki nefer orada biraz tahsilli alimi de var, ne bileyim devlet kuluğunda işleyip onlar da bu kentlere gidip ancak başlayırlar bu icap edersiniz. Namizatsa, gözünüz platformu. Tablokatı yapar. Tablokatı yapar. Onlar başlıyor. Bu başçını, ondan sonra bu maveni, bu İkbal'i başlayırlar sonlandırmaya. Yani hamınız Lerik şehrinin sakinlerisiniz. Yoksa kentten olanlar da var. Kentten olanlar da var. Ramşalar. Burada aksakal var. İşte iki aksakalın özünden birinci seçkiyle bağlı münasibetini öğrenek. Buyurun. Aksakal Zahmet ama sözünüzü təqdim ederiz. Məmmədov ve Cahattin Zəbioğlu. Siz hansı seçki məntəqəsində səs vermişsiniz? Bürsaylı seçki məntəqəsində səs vermişsiniz. Kimi dəstəkləmişsiniz? İqbal Məmmədov. Niyə İqbal Məmmədov aksakal? İqbal Məmmədovun rayonumuz üçün elədiyi işlərə görə, xalqa olan məhəbbətinə görə.
sosial, siyasi Azərbaycanına bizim tələbələrin mərkəzi şəhərlərdə oxuması, başqa ölkələrdə oxumasını dəstəkləməsinə görə, xəstələrimizin, qazilərimizin müalicəsinə görə. Saymaq, yəni uzun bir siyahı saya bilərəm, vaxtımız olsa çox uzun siyahı saya bilərəm. Yəni Yeni Azərbaycan Partiyasının namizədi İqbal Məmmədovu dəstəkləyirsiniz. Seçki məntəqəsində olanda hər hansı bir xoşagəlməz halına rastlaşmışsınızmı? Heç bir xoşagəlməz hal yəni, görmədim. Hətta mən ona şahid oldum ki, bir nəfər məsələn gəlib doğma həyat yoldaşının əvəzində səs vermək istədi, o da alınmadı. Mümkün deyil, çox gözəl keçir, çox sabit, çox sakit, qəşəng keçir. Yəni, hələ mən indiyə qədər belə bir seçki, sabit, gözəl seçki görməmişdim. Çox sağ olun, təşəkkür edirik. Buyurun, aldığımız müsahibələrdən də göründüyü kimi hər bir lirik sakini, hətta aralarında İqbal Məmmədovdan başqa digər namizədləri dəstəkləyənlər də münasibətlərini açıq ifadə edirlər. Çəkdiyimiz kadrlar obyektivliyin sübutudur. Bu sübutlar isə lirikdə keçirilən səs vermənin şəffaflığının təsdiqidir. Əlbəttə, seçicilərin dili ilə desək, namizədin vəzifəsi şantaj etmək, digər namizədin əleyhinə təbliğat aparmaq, təhqiramiz ifadə işlətməklə fikrini ifadə etmək deyil, təşviqat zamanı öz platformasını seçicilərə açıqlamaq, seçiləcəyi təqdirdə hansı addımları atacağını bəyan etməkdir. Təəssüflər olsun ki, bəzi namizədlər namizəd deyil, sanki jurnalist rolunu oynayaraq vətəndaşlardan müsahibələr alıb sosial şəbəkədə paylaşmaqla reyting qazanmaq şansı əldə etmək istədilər. Lakin lirik seçiciləri öz səsləri ilə qalib namizədi elan edərək onların bu arzularını ürəklərində qoydu. İnanırıq ki, düz yol seçməyənlər düz yola qayıdıb hərəkətlərini özlərinə xeyir gətirəcək tərzdə dəyişəcəklər. İnanmasaq da ən azından güman edək ki, belə olacaq. Lirikdən hazırlanan reportajlarımızı davamlı olaraq izləyicilərə təqdim edəcəyik. Qarşı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Maqsud Əhmədoğlu, İlqam Cəbiyev, Ümid TV, Lirik.